Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxır. Mənzil 6 mərtəbəli binada yerləşir. Ümumi sahəsi 120 kvadrat metrdir. Gördüyünüz kimi mənzil yer çəkəndir. 2 yataq otağı, 1 zal, 1 mətbəxtdən ibarətdir və 2 bağlı eyvanı var. Gördüyünüz kimi yataq otağı. Divara bərk edilmiş mebellər qalacaq. Binamız mərkəzi istilik sistemində təchiz olunub. Mənzilimizin mətbəxidir. Gördüyünüz kimi geniş otaqlar. Mətbəx mebeli qalır. Bu həyətə baxan bir eyvandır. Və bir kladovkada yerləşdirilib. Və eyvana yataq otağından çıxış var. Sanitar qovşaqları ayrı-ayrıdır. Gördüyünüz kimi belə gözəl bir zalı var. Xatırladım ki, mənzil bütün əşyalarla birlikdə verilir. Qonaq dəsti yeni alınıb. Gördüyünüz kimi təzədir. Mənzilimiz bütün əşyalarla birlikdə satılır. Belə bir bir daha bağlı eyvanımız var. Gördüyünüz kimi həmçin burada kladovka yığılıb. Hörmətli kanal izləyicilərimiz, bir konteyner orada var. Yenə xatırlatdığım kimi bütün əşyalarla birlikdə verilir. Bir şikafda dəhlizimiz də var. Gördüyünüz kimi. Mənzildə belə şikaf qoyularaq uşaq otağın iki yeri ayrılıb. Yəni gördüyünüz bu ara kəsmə deyil. Şikafdır. İstədiyiniz halda çıxarda və ya saxlaya bilərsiniz. Əşyalarım hamısı qalır. Qurtuş 93 yaşayış kompleksi 120 kvadrat metr ümumi sahəsi olan 3 otaqlı mənzilimiz satılır. Abunə olmağı unutmayın.